Ворот! Сырро! Я встречи слева! Накро! У! Moskvada Qızıl Meydanda qələbənin 77 illiyinə həsr olunan parad başa çatdı. Reallıq TV-nin Rusiya kütləvi informasiya vasitələrinə istinadən məlumatına görə, paradın hava hissəsi ləğv edilsə də, quru qoşunları sıra marşı keçiriblər. Məlumata görə paradda 131 hərbi texnika iştirak edib. Bundan başqa, strateji Yars raket kompleksi də nümayiş olunub. Rusiya Prezidenti Vladimir Putin paradda Rusiya-Ukrayna müharibəsi barədə də danışıb. O bildirib ki, Donbasda növbəti cəza əməliyyatına gedirdi. Kiyevdə nüvə silahının əldə edilməsini bəyan etmişdilər və NATO bloku bizə bitişik ərazilərin aktiv şəkildə hərbi mənimsənilməsinə başlamışdı. Beləliklə, bizim üçün və birbaşa sərhədlərimizdə tamamilə qəbul edilməz təhlükə yarandı, Rusiya prezidenti vurğulayıb.